honest, I have a degree of frustration. Sözünüzü biraz gəzəb hissi keçirəm, çünki bu sanki itmiş, yəni buraxılmış bir şans kimi qiymətləndirirəm ki, gözəl bir fürsət vardı və onu qaçırdılar. Frustration because this represents a missed opportunity. This is also the first time an Armenian delegation has attended. Ermənistan nümayəndə heyətinin Azərbaycana və paytaxt Bakıya ilk səfəridir iştirakçı qismində. Azərbaycan sanki öz təbii ki, öz aqressiv mövqeyini belə bir tədbirdən istifadə edib bəyan bildirmək istəyir. Səfər edən bir komanda, bir qrup olaraq Ermənistan da sanki özünün daxili təzyiqi altındadır. Konstruktiv dialoqun hər iki qarşılıqlı tərəfdən həyata keçirilməsində mən şəxsən tərəfdarıyam. Bu propaganda meyllərindən daha çox Azərbaycan tərəfinin də daha da konstruktiv olmasını mən istəyirdim. But I am mən nikbin baxıram, yəni pozitiv təbii ki, pozitiv baxıram buna. Gələcəkdə də bu bizim ilk təşəbbüsümüzdür ki, bu təşəbbüsün əsasında da gələcəkdə biz belə dialoqlarımızı ümid edirəm ki, apara bilərik. Yeah, one official diplomatic relations within the NATO Parliamentary Assembly that we can build upon. My subjective and objective view is the third party that benefits most is Russia. Təbii ki, mənim şəxsi subyektiv fikrim olaraq Rusiyanın ən çox bunun arxasında durub faydalandığını, bəhrələndiyini söyləyə bilərəm. Gördüm, bax o da deyir, o da deyir ki, okay. We need to move into. Thank you.